Vətən uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalan Abdurrahmanov Elvinin vəsiyyəti tapılıb. Big A son xəbər aza istinadən xəbər verir ki, telefona yazılan vəsiyyətdə əgər mənə nəsə olsa, qırmızı flash kartımda şəkillər var. Onlar silinib. İlçin, Məcnun, onları geri qaytarın. Xatirə olaraq qalsın. Atama, anama yaxşı baxın. Vətənimizə, bayrağımıza, millətimizə bağlı, namuslu oğullardan olun. İnşallah. Hər kəsin həyatda bir arzusu var. Mənim də qəlbimdə ən böyük arzum bir gün vətənim üçün şəhid olmaqdır. Allaha əmanət olun. Canım qardaşlarım, yazılıb. Qeyd edək ki, Füzuli rayonu istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olan xüsusi təyinatlı qüvvələrinin giziri Abdurrahmanov Elvin Əbülfəzoğlu Qəbələ rayonu Əmirvan kəndində dəfin olunub. Şəhidimizin atası Əbülfəz Abdurrahmanov oğlunun subay olduğunu deyib. Oğlum hələ evlənməmişdi. 2 ildir ki nişanlı idi. Hələ orta məktəb illərində 5-6-cı sinifdə oxuyarkən sevdiyi qızla nişanlı idi. Gələn il toyunu etməyə hazırlaşırdıq. Qismət olmadı. Sən demə, oğlum özü də bilirmiş ki şəhid olacaq. Allah rəhmət eləsin.